Qusar rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində vətəndaşların ərzaq təhlükəsizliyinin təmin edilməsi istiqamətində növbəti əməliyyat tədbiri həyata keçirilib. Əməliyyat nəticəsində rayonun Gədəzayxur kənd sakini Rudik Hakverdiyev, Qusar şəhər sakini Rəhman Ərzimanova çəkizi 50 kq-a yaxın olan, mənşəyi məlum olmayan, lakin ət eti olmasına dair şübhələr olan əti satmaq istəyən zaman saxlanılıblar. Saxlanılan şəxslər ifadələrində həmin ətin mal əti adı altında satmaq istədiklərini bildiriblər. Kəsilmiş ətlərdən götürülən nümunələr laboratoriya müayinəyə göndərilib. Hazırda Faqla bağlı Qusar rayon polis şöbəsinin təhqiqat bölməsində araşdırma aparılır.